Meyxanası Ələkbər Yasamallı, həmkarı Akşin Fatihin son günlər yaşadığı qalmaqallara münasibət bildirib. Axşam az xəbər verir ki, sənətçi hər şey daxil verilişində aparıcı Tariq Əliyevin qadın müğənniləri tənqid etdi. Kişilərin cırıq şalvar geyməsinə qınadı. Sözlərinə belə cavab verib. Arvadlarla dava etməyə baxmıram, amma sosial şəbəkədə qarşıma çıxır. Bəzi yerlərə girmək lazım deyil, batarsan. Geyiminə görə qiymət vermək olmaz. Qadın var ki, qardaşı Akşindən qat-qat yaxşı oğlandır, amma əyni başı başqa cürdür. Hərənin öz ailəsi var. Heç kim geyimə görə tərbiyəyə söz deyə bilməz. Cırıq şalvar geyinənə kim nə deyə bilər? Akşin gərək elə evdə oturardı, qayıtmazdı sənətə. İnciməsin, mən sözü bir dəfə deyirəm. Pisdirsə gedirəm, geri qayıtmıram.